Yanvarın 22-si 25-də İsveçrənin Davos şəhərində keçiriləcək ənənəvi illik dünya iqtisadi forumunun proqramı açıqlanıb. Forumun mövzusu dünyanın yenidən qurulması, cəmiyyət, siyasət və biznes üçün nəticələr olacaq. Siyasi liderlər, tanınmış iş adamları və jurnalistlər dünyanın narahat edən problemləri, müasir cəmiyyətin qarşılaşdığı qlobal, regional və sənaye transformasiyalarını müzakirə edəcəklər. Proqrama qlobal enerji məsələləri, Yaxın Şərqdə və Suriyada cərəyan edən proseslərə həsr olunmuş debatların keçirilməsi də daxildir. Həmçinin Nobel mükafatı laureatları ilə görüşlərin, ABŞ, Rusiya, Çin üzrə sessiyaların təşkili də nəzərdə tutulur. Forum çərçivəsində yanvarın 23-də Cənubi Qafqaz və Mərkəzi Asiyada iqtisadi əməkdaşlıq məsələləri, bölgənin iqtisadi bazasının şaxələndirilməsi, transsərhəd ticarətinin artırılması və s. mövzular müzakirə olunacaq.